Tez-tez eşitdiyimiz və mənasını bilmədiyimiz bir çox texnoloji terminlər var. Bu rubrikamızda ən çox istifadə olunan həmin bu terminlərin qısa izahını təqdim edirik. Azərtelin təqdimatında Tech Terms rubrikasını izləyirsiniz. İnfluencer sosial mediada geniş tanınan və bu tanınmadan istifadə edərək müəyyən bir kütlənin fikirlərini və bəzən də davranışlarına təsir edə bilən insana deyilir. Onlar həm də məhsulların yaxud xidmətin satışına təkan verə və ya məhsul və xidmətlə bağlı fikirləri dəyişə bilərlər. Adətən bazara yeni məhsul təqdim edən şirkətlər belə insanlarla işbirliyi edib özlərinə bazarda yer etməyə çalışırlar. Twitterdən istifadə edən məşhurlar, YouTube-da çox böyük kütlələrə sahib olan YouTuberlər və ya bizim ölkəmizə misalını göstərsək, Facebook-dakı paylaşımı ilə gündəmi zəbt edən şəxslər influencer adlanır. Daha çox faydalı məlumat və terminləri öyrənmək üçün YouTube kanalımıza abunə olmağı unutmayın.